Ayşə xanım, bir yuxarıdırsa bizim burada gözləmə zamanımız 6 ay müddətindedir. Eyni zamanda kişi faktorları da öz sözünü burada deyir. Məsələn, kişidə kriptozospermiya problemi varsa, yəni sperm hüceyrələrinin eyakulyatda ədədlə sayılacaq qədər az olduğu bir problemi varsa, biz burada vaxt itirmədən mərkəzlərə müraciət etməliyik. bəs tadadığımız problemlərimiz var, amma müəyyən şərtlər səbəbilə hələ övlad sahibi olmaq istəmirik. Bu halda necə edək? Bu halda yenə dediyim kimi mərkəzə müraciət edib IVF protokollarına başlamalıyıq. Embrionlarımızı dondurub saxlaya bilərik. Gələcəkdə də bu embrionlardan istifadə edə bilərik ki, öz irsiyyətimizi qoruyub saxlamış olaq.